Doktor, mənim gözümdə bir qızartı var idi. Mən aptekə getdim. Aptekdə mənə bu dərmanı məsləhət gördülər. İllərdir bu mən bu mövzuda danışıram. Aptekdə işləyən bütün işçilərə münasibətim çox yaxşıdır. Amma üzümü tutub həm pasientlərə, həm də aptek işçilərinə demək istəyirəm ki, diaqnozu qoyulmamış xəstələrə heç bir dərman verməyin. Çünki gözdə olan qızartılar tək allergiya səbəbindən deyil, tək bakterial və ya virus konjunktivitlər səbəbindən deyil. Orada böyük problemlər ola bilər gözdə. Gözün təzyiqinin qalxmasından, yüksək təzyiq nəticəsində, gözün arxasında olan qopmalar nəticəsində bulanıqlıq, yaşarma, sulatma və biz əgər sizin verdiyiniz dərmanlarla ani bu simptomları aradan qaldırırıqsa, gələcəkdə o gözdə böyük xəstəliklərin yaranmasına səbəb olur. Onun üçün həkim nəzarəti, həkim diaqnozu olmadan dərmanlardan istifadə etməyin.